Bu aqropark 1800-dən çox hektar ərazidə inşa edilib və hazırda bu ərazi üzrə 10 hektarında tikinti quraşdırma işləri gedir və tikinti quraşdırma işləri görülüb. Eyni zamanda bundan əlavə burada həm əkinçilik, eyni zamanda heyvandarlıq təsərrüfatı üzrə şərait də yaradılıb və qeyd edim ki, ərazinin böyük bir hissəsi əkinçilik təsərrüfatına aid edilib və burada eyni zamanda həm əkin prosesi aparılır, növbəli şəkildə aparılır, eyni zamanda xüsusi quraşdırılma, suvarılma sistemlərindən istifadə olunur. Həmçinin heyvandarlıq sahəsi üzrə hazırda da yanında dayanmışıq ki, bunlar tövlələrdə 2200-dən çox mal qara saxlanılır aqroparkda və aqroparkın ümumiyyətlə istehsalat həcmi barədə və görəcəyi işlər, qarşıya qoyulan məqsədlər barədə daha ətraflı məlumatı Ağsu Aqroparkının baş direktoru Atababa İsayev verəcək. Salam, xoş gördük sizi. Bir daha xeyirli uğurlu olsun deyirik. Və qeyd edim ki, qarşıya qoyduğumuz hədəflər nədir, istehsalat gücümüz nələrdir? Daha ətraflı məlumat verərdiniz tamaşaçılar. Xoş gəlmisiniz. Bildirim ki, Ağsu Aqropark möhtərəm cənab prezidentin tapşırığı ilə yaradılan aqroparkdır və ümumi olaraq 1843 hektar əkin sahəsini əhatə edir. Ümumi olaraq gələcək planlarımız ondan ibarətdir ki, dünən cənab prezidentimiz də bizə məsləhətlər və töhfələr ondan ibarət oldu ki, intensiv və innovativ suvarma sistemlərinin daha da artırmaq, hal-hazırda 850 hektarda pivot suvarma sistemlərimiz var. Bundan sonra daha da çox müasir pivot sistemlərini artırmaq və ümumi olaraq məlumuz olduğu kimi dünyada geosiyasi problemlər, ərzaq buğdanın ümumi təminatında problemlər və Ağsu Aqropark olaraq ümumi olaraq qarşımızda ən böyük hədəfimiz, məqsədimiz ondan ibarətdir ki, ölkənin qida təminatını təmin eləmək, ərzaqlıq buğda ehtiyatını təmin eləmək. Ümumi olaraq hədəflərimiz bundan ibarət. Ümumiyyətlə, bax, aqropark artıq fəaliyyətə düşüb və nə qədər işçi çalışır hazırda və mövsümü olaraq nə qədər işçi cəlb olunacaq? Hal-hazırda aqroparkımızda daimi işçi qüvvəmiz 200 nəfərdir və ümumi olaraq mövsümü olaraq da bu işçilərin sayı 240, 250, hətta 280-ə qədər olur. Yəni, bir növ desək, bu aqropark həm bitkiçiliyin inkişafında, eyni zamanda da heyvandarlığın inkişafına tövbə verməyə çalışır. Bəli, bəli, tamamilə doğru. Həm bitkiçilik, həm də ki, heyvandarlıq mövcuddur. 2200 baş heyvanımız mövcuddur. Ümumi illik 4 milyon litr süd istehsalımız var, 400 ton ət istehsalımız var. Maksimal şəkildə çalışırıq ki, ümumi südü ölkədə daxili bazara təchiz eləyək və ümumilikdə cənab prezidentimizin də həmişə vurğuladığı dəyər zəncirini yaratmaq. Çox sağ olun, minnətdarıq. İşinizdə uğurlar arzu edirik. Bəli, daha ətraflı məlumatı GSC-nin baş direktoru bizə verdi. Qeyd edim ki, ümumiyyətlə, ölkə ərazisi üzrə 54 aqropark fəaliyyət göstərir ki, bunların 34-ü bitkiçiliyi üzrə, 14-ü heyvandarlıq üzrə, ikisi isə çeşidləmə sahəsi üzrədir və daha onu da əlavə edim ki, aqroparkların yaradılması təkcə yerli sakinlərin və yaxud da ölkə vətəndaşlarının işinə təminatı deyil, eyni zamanda ölkənin ərzaq təhlükəsizliyinə böyük bir töhfədir və qeyd olunan rəqəmlərdən də artıq bu miqyasın nə qədər böyük olduğunu görə bilirik. Təkcə bu aqroparkın verəcəyi, göstərəcəyi uğurlar deyə bilərik və onu da qeyd edək ki, təbii ki, biz müharibədən yeni çıxmış, eyni zamanda torpaqları işğaldan azad edilmiş ölkə olaraq həmçinin bu torpaqlarda da inşa quruculuq işləri görürük. Bununla bərabər Qarabağla, eyni zamanda Şərqi Zəngəzurla bərabər biz digər regionlarımızda da diqqət olduqca böyükdür. Qeyd edildiyi kimi hazırda burada Ağsuda və digər rayonlarımızda da insanların işlə təminatı, onların və işlə təminatı, onların şəraitinin yaxşılaşdırılması, eyni zamanda da iqtisadiyyatımızın gücləndirilməsi istiqamətində belə müəssisələrin yaradılması, eyni zamanda da fəaliyyətə başlaması əsas uğurlarımızdan biridir və bu sahədə böyük addımlar atırıq. Buyurun, hələlik bizdən bu qədər. Daha ətraflı məlumatları 20:00 efirimizdə reportaj halında təqdim etməyə çalışacağıq.